Salam, Xətai rayonu 261 nömrəli məktəb liseyin ibtidai sinif müəllimi Dadaşova Fidan. Gəlin təsəvvür edək ki, eyni anda atanız televizora baxır, ananız şirə çəkir, bacınız paltar ütülüyür, siz də DVD işlədirsiniz. Bu zaman işıqlar sönərsə nə baş verər? Gəlin bunu araşdıraq. Təbii ki, hər tərəfə qaranlıq çökəcək. Təbii ki, bütün elektrik avadanlıqları sönəcək. Bu, ona görə belə olur ki, televiziya, radio və işıqlandırma lampaları, elektrik qızdırıcıları hamısı eyni mənbədən qidalanır. Yəni, elektrik enerjisi ilə işləyir. Elektrik enerjisi kəsilən kimi işıqlar sönür, televizorun ekranı qaralır, radio susur. Elektrik qızdırıcıları işləmir. Ona görə də elektrik enerjisi kəsiləndə biz çox narahat oluruq. İnsanlar artıq anlamışlar ki, indi gen bol istifadə olunan enerji mənbələri tükənə bilər. Dünyada əhalinin sayı artdıqca tələbat da böyüyür. Təbii sərvətlər daha sürətli azalır. Bir müddətdən sonra təbii sərvətlər də, təbii enerji mənbələri də tükənə bilər. Son zamanlar yaşıl iqtisadiyyatdan çox danışılır. Gəlin görək, yaşıl iqtisadiyyat nədir? Yaşıl iqtisadiyyat müəssisələrin, nəqliyyatın, məişətin, enerjiyə olan ehtiyacını təbii tullantılarla korlamayan mənbələr hesabını ödəməyi nəzərdə tutur. Külək təbiət hadisəsidir. Həmişə olub və olacaq. Onun enerjisindən istifadə etmək məqsədilə son vaxtlar bəzi ölkələrdə külək elektrik stansiyaları yaradılır. Danimarka, Almanya, Niderland, Böyük Britaniya, ABŞ və digər ölkələrdə külək enerjisindən daha çox istifadə olunur. Günəş tükənməyən işıq və istilik mənbəyidir. Günəş enerjisi 30-dan çox ölkədə istifadə olunmaqdadır. Bunun üçün bol günəş işığı düşən ərazilərdə günəş batareyaları quraşdırılır. Bu batareyalar günəş enerjisini toplayıb istifadə etməyə imkan verir. Günəş enerjisinin istifadəsinin üstünlüyü ondadır ki, günəş qurğuları işləyən zaman parodik effekti yaranmır. Havanın çirklənməsi baş vermir. İstilik aşağı atmosfer qatlarına yayılmır. Günəş enerjisinin yalnız bir çatışmazlığı var. O da atmosferin vəziyyətindən günün və ilin vaxtından asılılıqdır. Günəş enerjisinin birbaşa elektrik enerjisinə çevrilməsi dünya praktikasında geniş yayılmışdır və inkişaf etmiş ölkələrdə energetikanın əsas istiqamətlərindən biri hesab olunur. Hal-hazırda günəş enerjisinin fotoelektrik çevrilmələri dünyada bərpa olunan enerji mənbələrinin ən tez inkişaf edən istiqamətlərindən biridir. Bəzi dövlətlərdə günəş enerjisindən istifadə artıq bir neçə ildir ki, 70 min günəşli dam, milyon dam və 100 min dam adlanan dövlət proqramları çərçivəsində həyata keçirilir. Dünyada günəş batareyası ilə işləyən ən böyük elektrik stansiyası ABŞ-ın Nevada ştatındadır. İndi isə gəlin termal sulardan əldə edilən elektrik enerjisi haqqında məlumat alaq. Dünyanın inkişaf etmiş ölkələrində termal suların enerjisindən istifadə olunur. Məhz İslandiyada termal sulardan binaların qızdırılması üçün istifadə olunur. Yer qabığının müxtəlif dərinliklərində yığılmış istilərin meydana gətirdiyi kimyəvilər ehtiva edən isti su, buxar və qazlardır. Geoistilik enerjisində bu geoistilik qaynaqlardan və bunların meydana gətirdiyi enerjidən doğrudan və ya bilavasitə yollardan faydalanmağı əhatə etməkdədir. Geoistilik enerji yenilənə bilər, davam etdirilə bilər. Tükənməz, ucuz, etibarlı təbiət dostu bir enerji növüdür. Ekoloji cəhətdən təmiz enerji mənbəyi olan yeraltı termal suların başqa yanacaq növləri ilə bərabər kompleks şəkildə öyrənilməsi və onun xalqın xidmətinə verilməsi böyük əhəmiyyət kəsb edir. Hazırda Milli Geoloji Kəşfiyyat Xidməti tərəfindən Respublika ərazisində aşkar edilmiş termal sulardan istifadə istiqamətlərinin müəyyən edilməsi məqsədi ilə xüsusi tədqiqatlar aparılır. Çay sularının enerjisini elektrik enerjisinə çevirən su elektrik stansiyaları da bugün tətbiq olunmaqdadır. Azərbaycanda Kür çayı üzərində Mingəçevir su elektrik stansiyası salınmışdır. Mingəçevir su elektrik stansiyası Cənubi Qafqazda ən böyük su elektrik stansiyası olub, Kür çayının üzərində Mingəçevir şəhərinin yaxınlığında yerləşir. Stansiyanın tikintisinə 1945-ci ildə başlanılmış, 1953-cü ildə ilk hidroagregat, 1954-cü ildə stansiya tam gücü ilə işə salınmışdır. Avadanlıqların iş səmərəliyinin artırılması və istismar səviyyəsinin yüksəldilməsi istiqamətində həyata keçirilmiş tədbirlər, elektrik enerji istehsalının digər texniki göstəricilərində də yüksək nəticələrin əldə edilməsinə imkan verib.
İndi isə gəlin görək, Azərbaycanda hansı tükənməyən sərvətlərdən istifadə olunur? Azərbaycan Respublikası enerji mənbələri ilə zəngindir. Çünki ölkə ərazisində iti, gör sulu, dağ çayları var. Azərbaycanda həm günəş, həm də külək enerjisindən geniş istifadə etmək üçün imkan var. Çünki bura il ərzində çoxlu günəş şüaları düşür. Respublikanın bir sıra ərazilərində, məsələn, Abşeron yarımadasında, Qobustanda, Giləzidə il boyu küləkli hava olur. Artıq Azərbaycanda Quba-Xaçmaz bölgəsində ilk külək elektrik stansiyası yaradılmışdır. İndi yaşıl iqtisadiyyatı 21-ci əsrin aparıcı qüvvəsi sayırlar. Dünya ölkələrində insanlar təbiətin qorunması uğrunda mübarizə aparan Ümumdünya Yaşıllar Hərəkatına qoşulurlar. Hərəkat Azərbaycanda da fəaliyyət göstərir. Sən də bu hərəkata qoşulub təbiətin qorunmasına öz töhfəni verə bilərsən. 1914-cü ildən fəaliyyət göstərən Norveç Təbiəti Mühafizə Cəmiyyəti 10 ildən artıqdır ki, enerji və resurslardan istifadə üzrə məktəbli layihəsini həyata keçirir. Layihənin məqsədi enerjiyə qənaətin, təbii ehtiyatlardan səmərəli istifadənin zərurliyini məktəb kollektivlərinin nəzərinə çatdırmaq, onları bu sahələrdə əməli fəaliyyətə çağırmaqdır. Hazırda proqram 17 ölkədə icra olunur. Azərbaycanda da bu proqrama çoxlu məktəbli qoşulmuşdur. Beləliklə, bugün biz yaşıl iqtisadiyyat barədə geniş məlumatlar əldə etdik. Diqqətinizə görə təşəkkür edirəm.